Hörmətli izləyicilər, gününüz uğurlu olsun. Xırdalan dairəsində 20 yanvara cəmisi 7 dəqiqə bir məsafədə bu gözəl binada satışa kupçalı ipotekaya tam yararlı bir mənzil çıxdı. 60 kvadrat, qiymət çox-çox münasib, tam dolu əşyalı. Keçək mənzilin içərisi ilə tanış olaq. Hörmətli izləyicilər, mənzilin daxilindəyik. Girişdə belə gözəl hol hissəsi var. Mənzil orta mərtəbədə yerləşir. Bir daha qeyd edirəm, bura mənzilin sanitar qovşağıdır. Ölçüləri çox genişdir. Kupçalıdır, ipotekaya tam-tamına yararlı bir mənzildir. Mənzilin daxilində nə görürsə, hamı mənzilin daxilində qalacaq. Start olaraq ev sahibi tərəfindən 105 minə təyin olunub, real alıcıya özü endirim edəcək. Bütün əşyalar bir daha qeyd edim, mənzilin daxilində qalacaq. Girişdə hol hissənin ölçüləri çox genişdir. Sanitar qovşağı həmçinin 60 kvadratlıq mənzildir. Bu mənzilin daxilində olan belə burada geniş olan gözəl bir yataq otaq hissəsi var. Belə də göstərim. Mənzil iki otağa çox-çox səliqəli şəkildə düzəlib. Bu da mənzilin daxilində olan belə güllü, bağçalı, geniş bir qonaq otağımız. Hörmətli izləyicilər. Burada da mənzilimizin mətbəx hissəsi yerləşir. Mətbəx hissənin ölçüsü kifayət qədər genişdir. Təmir müasir təmirdir, yeni təmirdir. Çox səliqəli və təmiz evdir. Səhifədə əlaqə nömrələri var. Bu və ya digər mənzillər haqqında daha ətraflı məlumat almaq üçün səhifəyə zəng edə bilərsiniz. Gününüz uğurlu olsun.